Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Artık Putin'le bir masa arkasında oturmaram. Rusya'nın Ukrayna'ya hücumunun birinci il dönümünde Vladimir Putin'in ünvanına sert ifadeler işleden Ukrayna Prezidenti Vladimir Zelenski onunla hiçbir görüşü kabul etmeyeceğini beyan edip, Türkiye Prezidenti Recep Tayyip Erdoğan Cuma günü her iki ülkenin liderleriyle telefon danışığı aparıb. Müsavat.com haber verir ki, Ukrayna lideri Kiyev'de mətbuatı açıklamasında Türkiye'nin yeni təşebbüsüyle ortaya çıxıb, çıxmadığı barədə sualı belə cavablandırıb. Türkiye Prezidenti Cənab Erdoğan ölkəmiz üçün bir sıra mühüm işlərə imza atıb. Birincisi, tahıl dəhlizi sazişinə büyük töhfələr verib. Onun ikinci yardımı o oldu ki, Ruslar bizim Mariupolda şəhərimizin tutanda, oradakı dəmir polad zavodunda görev götürülən əsgərlərimizin dəyişdirilməsi prosesini başlattı. Rusiya ilə görüşə gəlincə, Türkiyə Prezidenti mənim bu məsələ ilə bağlı fikirlərimi bilir. O, çox yaxşı bilir ki, mən Putinlə görüşə razılıq verməmişəm. Təxminən bir il əvvəl müharibənin başlanmasına bir neçə gün qalmış, mən ondan və digər dünya liderlərindən xahiş etdim ki, böyük və dağıdıcı müharibə başlamazdan əvvəl Putini danışıqlar masasına oturmağa razı salsınlar. Bir il əvvəl heç kim Putini mənimlə görüşməyə razı sala bilmədi. İndi onun danışıqlar masasına oturması ehtimalı var. Amma artıq mümkün deyil. İndiki məqamda Rusiyanın başında duran o adamı həm söhbət kimi görmürəm. İstanbulda mümkün liderlərin görüşü təşkil edilsə və məni dəvət etsələr belə gedib o masaya oturmazdım. Xatırladaq ki, liderlər səviyyəsində olmasa belə Türkiyənin vasitəsiliyi ilə Rusiya və Ukrayna nümayəndə heyətləri arasında son təmas 29 mart 2022-ci ildə Rəcəb Tayyip Erdoğanın iştirakı ilə baş tutub. Tərəflər arasında keçirilən görüşdən sonra Moskva ilə Kiyev arasında əlaqələr kəsilib. Bəzi böhranların müsbət istiqamətində həllində fəal rol oynayan Türkiyə lideri Rəcəb Tayyip Erdoğan müharibənin birinci ilindən bir gün əvvəl Ukrayna və Rusiya liderləri ilə telefon danışığı aparıb.